Hamıya salam millət. Bu günlərim sizlərlə bərabər Minecraftda davam edirəm. Kanalıma abunə olub like atmağı unutmayın. Minecraftda indi deyəcəksiniz ki, bu niyə mədəndə başlayır? Mədəndə başlayıram çünki videodan əlavə olaraq oynayırdım. Sizin dəstəkləriniz mənim üçün çox önəmlidir. Kanalıma abunə olub like atmağı, bildirim zilini açmağı unutmayın. Yeni videolardan xəbərdar olmaqdan ötürü bildirim zilini açmağınız mütləq vacibdir. Mən bir dənə bu telefon işığını artırım. Yenə işıq zəifliyi yaşayıram. Millət telefon çox qızır deyə APS düşüşlüyü yaşayıram. Bir dəqiqə oyun ölür 30 APS verir. Qrafiklər falan bayağı saldım. 20 APS-ə qədər düşür. Sizlər kanalıma abunə olub like atmağı unutmayın. Sizin dəstəkləriniz mənim üçün çox önəmlidir. Enderman gözünə baxdım. Pearl saram bununla bir dənə. Siyah. Enderman bir dənə vurum. Davay. Amma Pearl salmır. Ender Pearl vermir. Burada itməyək. Artıq siz Minecraft videoları görməkdən bezmisiniz. Mən amma Minecraft videolarını çəkməkdən bezməmişəm. Gələcək bölüm hər halda yönlü bir oyun videoları çəksəm. Yəni başqa oyunlar görəcəksiniz kanalımda. Dəmir tapdım. Ola 23 FPS nədir bu? İldırım. Oy da. Bu nə da la? İldırımlara baxın. İldırımları görürsünüz. Oy da. Bu nə da la? Oy da. İldırımlara bax bir dənə. Buradan bayağı bir dənə özümüzə kömür, daş və s. kasım. Envanterimi də görmək istəyirsiniz. Envanter bir dəqiqə bu vəziyyətdədir. Videodan əlavə olaraq kasılmışam. Nəsə ağlınızda oyun fikirləri varsa 200 MB plus ya da 200-400 MB arası şərhlərdə bildirərsiniz. Hamısını yükləyib oynayacağım. Maşın oyunları gələcək kanalıma. Taksi simulator videolarım çox izlənib. Ona görə taksi simulator 2-nin ikinci partı gələ bilər. Uşaqlar, oyun 20 APS-ə qədər düşdü. Yenə 30, 35 belə. Çölü gördüm, amma gecədir. Tapa bilməyəcəm belə yolumu. Səhər olmağını gözləməliyim. Əlimdə 8-dən meşalə qalıb. O meşalə ilə də bura qədər irəliləyiş edəcəm. Bəlkə buralıqda bir dənə kömürdən başqa bir heç nə yoxdur. Allah təkcə kömür çıxdı. Nəsə əlimizdə bu 3 dənə meşaləni də belə random düzüm kömür götürürüm. Amma indi dəmir kazma ilə alacağım kömürü. Dəmir kazma ilə daha yaxşıdır. Sağda və solda 2 dənə kanal qoyacağım uşaqlar. Nihat Craft və Famil Pro. Onlara da abunə olub like atmağı unutmayın. Sizə bu gün danışığımı biraz dəyişdirdim. Biraz danışığımı dəyişdirmişəm. Bizə daş da lazım ki, daş əşyalarda düzəldək. Ona görə biraz da daş yığım əlimə. Dəmiri çox istifadə eləmək istəmirəm. Əlimə blok almalıyam. Bundan elə blok düzəltsəm bəsdir. Babat ildırım çaxır. Nəsə uşaqlar, mən səhəri açım, gəlirəm. Və gəldim. Artıq oyunda səhər açıldığına görə mağaranı tərk edə bilərəm. Özümə kova götürəcəm. Kova ilə sınırsız su və s. Ala buradan yıxılaram. Hoppa. Amma hələ də yağış yağır.
Creeper deyə bilmərəm. Yağışda Pramoy bari ola vurma. Geçək. Beş FPS. Zarafat çox pis FPS zəifləyir. Creeper'lara bulaşmadan qaçıram. İndi mən evim hansı tərəfdədir? Burada bloklar bu arada yol itirməməkdən ötürü özüm qoymuşam. Qaç. Örümcək, səni öldürüm. Elə bildim bu arada öldü, amma ölməyibmiş. Mən də bu havada yata bilərəm. Sizlər də kanalıma abunə olub like atmağı unutmayın. Dəstəkləri çox önəmlidir. Hədəf 150 abunəlik. Bu yolda mənə dəstək olan hamıya təşəkkür edirəm. Kanala böyüdürük. Clash Royale klanımız var. Clash Royale klanımızda aylıq çəkilişlər olacaq. Allah, gəlmə. Clash Royale klanımızda aylıq çəkilişlər olacaq. Bu çəkilişlərə əsasən çarxlayacağıq. Çarxlara da əsasən kontur hədiyyələrimiz və sonra bəli, çəkilişlərimizə qatlanaraq kontur hədiyyəmiz olacaqdır. Royal Pass, yəni Clash Royale-da Royal Pass məncə adı həmişə yaddan çıxır. Royal Pass və s. hədiyyələrimiz mövcud olacaqdır. Sizə sadəcə kanalıma nə qədər adam gətirməyiz kifayət eləyir. Kanalımızda 2 nəfərik, Nihat Craft və mən Family Pro da kanalımıza qatılacaqdır. Çəkilişlərdən yararlanmaqdan ötürü açıqlamalara kanalımızın linkini qoyacam. Oradan istəsəniz alındıra bilirsəm kanalın linkini qoyacam. Alındıra bilməsəm məni oradan arkadaş əkləyərsiniz. Yəni çəkilişlərimiz olacaqdır. Geçək, bu mənə heç təsir belə eləmir. Amma APS çox pis zəifliyibdir. Düz dayanıram. Havaya baxıram 40-a kimi qalxır. Buradan da su geçsin artıq bəsdir. Sizlər də kanalıma abunə olub like atmağı unutmayınız. Hədəfim 150 abunədir. Yox, mənə dəstək olmaya təşəkkür edirəm. Hədiyyələrimiz bu arada təkcə Royal Passla falan bitmir. Elmas hədiyyələrimiz, hətta Royal Pass hədiyyələrimiz və s. kontur hədiyyələrimizə qədər olacaqdır. Kontur hədiyyələrimiz kartdan da və yaxud nömrə vasitəsilə də həll eləyə bilərik. Klana aktiv oyuncular xahiş edirəm olsun. Avqust ayından çəkilişlərimiz başlayacaqdır. Əgər istəsəniz klana şəhərləri sadəcə yazın ki, klanın linki. Klanın linkini də sizə şəhərlərcə yazırsam, yadımdan çıxar deyə bir dənə şəhərləri özünüzdə yazarsınız. Həll eləyərəm da, yəni rahatdır. Klanımız dostlar 2 nəfərlikdir, yenə dediyim kimi. Hər halda videosunu da qoyaram, videosunu qoymasam da olar. Bu videoda hər halda bu gün çəkilir. Sabah səhər ya da sabah axşam paylaşılacaq. Yəni yerdən və ya internetdən asılı olaraq olacaq videolarımız. Family Craft Allah'a çalışdım. Family Pro və Nihat Craft'ın kanalına da abunə olub like atmağı unutmayın. Sizin dəstəkləriniz mənim üçün çox önəmlidir. Dostlarımı da sevindirin. Nihat Craft'ın səhv eləmirəmsə yazığın elə 3 abunəsi var. Nihat'a da bir dənə yazarsınız ki, keçmiş olsun. Nihat onun kanalı da getdi. Gül kimi onun bir kanalı var idi. 200 abunə idi. Kanalı ban idi. Özüm grafikanı bu qədər düşürdürəm, amma onunla belə hələ də 30 FPS. Köhnə videolarımı izləyənlər bilir 45 FPS-ə qədər FPS alırdıq, 45 FPS. İndi amma FPS çox pis düşüb. Baltamız qırıldığına görə dəmir baltaya keçid eləyə bilərik. Fərqli oyunlar istəsəniz şəhərləri mütləq bildirin.
Clash Royale videoları gələcəkdi. Əslində qalsa Clash Royale yəni normal oynayıram. Linklər hələ gəlməyəcək. Linkimiz bilmirəm. Ya bu videoda linkimiz olacaqdı. Olmasa da gələn videolarda link atsam kanalıma. Yəni açıqlamaya link qoysam. Bu video tam olmasa da gələn video 100% linklər gələcəkdi. Bu arada çəkilişdən deyəcəyim bir söz var ki, əgər bir dənə adam məsələn də bir dənə adam klanımıza gəlir, özü ilə bərabər 3-4 nəfər öz hesabı yox amma, yəni ağıllı özünü hesab eləyib, özü 3-4 dənə Clash Royale hesabını yox, fərqli bir hesab, yəni başqa bir adam gətirsə klanımıza, çəkilişlərdə çarx qazanacaqdı, çarxa əsasən hədiyyələrimiz veriləcəkdi. Bu çəkilişdə məsələn, deyək ki, bu adam deyək ki, məsələn, kontur qazandı. Bu bir dəfə də çarx fırlaya biləcəkdi. Hər 5 nəfər klanımıza gətirən 2 dəfə çarxdan, şans çarxından istifadə edə biləcəkdi. Tək özü gəlsə, amma istifadə edə bilməyəcəkdi. Klana 20 nəfər, bax, özü ilə bərabər 20 nəfər gətirsən, aylıq 4 dəfə çarx fırlatma seçimi olacaqdı. Ayda 4 dəfə istədiyi vaxtı, amma yəni həftədə bir dəfə şans olacaqdı. Deyə bilər ki, elə ayın tamamında çarxı fırladım. 4-ün birdən deyə də bilər ki, ürəyim istəyir həftədə bir dəfə fırlatmaq. Ələlik belə irəliyək, dəmirləri gedək bişirək. Bu videoda əlavə olaraq oynadığım şeylərdir. Yəni, videodan əlavə olaraq hərəkətlər eləmişəm. Kömürlərimizi bişirək. İndi burada yığdığımız bu ağaçlardan, meşə ağacından. Bunlar belə düzəldir. Bir dənə pantolon deyir, bot düzəldir özümüzə. Heç nə olmaz, biraz kasıbçılıqdır. Hoppa. 56 ədəddir, 56 ədəd taxta, 56 ədəd taxtanı da burada istifadə eləyirəm. Gördüyünüz kimi taxtaları düzürəm belə. Taxtaları səliqəli düzmək lazımdır. Burada bir dənə belə taxta var, bunu da qırıram. Evim nətərdir yazar şəhərlərdə fərqli oyunlar istəsəz 100% yazın. Millət, kanalım 115 abunədir, sizin dəstəkləriniz mənim üçün çox önəmlidir. Hədəf 150 abunədir. Bu yolda mənə dəstək olan hamıya təşəkkür edirəm. Dəstəklərinizi əsirgəməyin, 100% davam edək. Baxıram ki, kanalıma izləyənlərin çox az hissəsi abunədir. Zəhmət olmasa abunə olun, like atın, bildirim zilini açmağı unutmayın. Yəni unutmasanız çox gözəl videoları qaçırmayacaqsınız. Əgər unutsanız, yaxşı videolarımı, çəkilişləri qaçıracaqsınız. Çəkiliş işinə mən çox girişmirəm. Nətər girişmirəm, o qədər belə başım çıxan iş deyil. Ona görə biraz nətər deyim, klan barəsində da deyək. Klan barəsində çəkilişlər olacaqdır. Hətta Clash Royale hesab belə hədiyyə edə bilərəm. Yəni, lazım olsa yaxşı hesablar hədiyyə edə bilərəm. FIFA hesabına da eləmas vura bilərəm. Lazım olsa 50 səviyyəli hesab belə alıb ona hədiyyə edə bilərəm. Dəmir balta tək atır. Fərqli mağaralara da getdik. Özümüzə Nether portalı inşa edəcəyik. Amma bizə çox enli və iri mağaralar lazımdır ki, elmas tapaq. Nəsə dostlar, məndən bu qədər. Sağ olun, salamat qalın. Ən əsas Muradın Oyun Krallığı oyun kanalı ilə qalın. Gələcək bölümlərdə nə istəsəz, nə oyunlar istəsəz şeyləri mütləq bildirin. Və Nihatcraft Famil Pro kanallarına da abunə olub like atmağı unutmayın. Görüşərik fərqli videolarda. Sağ olun, salamat qalın. Ən əsas Muradın Oyun Krallığı YouTube kanalı ilə qalın. Görüşərik. Uçuyorum bu gece tüm sahne benim. Mekandaki bütün muhitleri bana getirin. Birine dedim hadi gel şeker.